Salam əzməkli dostlar və mən izləyən valideynlər. Bugün səhifə 54-dən etibarən tapşırıqları izah edəcəm. Başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupum və Instagram hesabıma linkini videonun aşağısında yerləşdirmişəm. Uşaqlar, indi mən sizə xan qızı haqqında mətn oxuyacağım. Və suallara cavab verməklə mətnin qısa məzmununu danışmağa çalışacaqsınız. Xurşubağın Natəvan, Qarabağ xanlığının banisi, Pənahəli xanın nəticəsi, İbrahim Xəl xanın nəvəsi, Qarabağın sonuncu hakim Mehdiqulu xanın, Mehdiqulu xan Cavanşirin qızıdır. Deməli, Pənahəli xanın nəticəsidir, İbrahim Xəl xanın nəvəsidir, Mehdiqulu xanın da qızıdır. Yəni, Mehdiqulu xan Cavanşirin. Xurşubağın Natəvan 6 avqust 1832-ci İldə Şuşada anadan olmuşdur. Mehdiqulu xan qızına öz anası Xurşudbanın adını vermişdir. O, ailənin yeganə övladı idi. Yeganə, yəni tək övladı idi. Buna görə də sarayda onu tək varis deyə çağırmışlar. Xalq arasında isə xan qızı adı ilə məşhur idi. Xurşudbanı dövrün alim və sənətkarlarından dərs almışdı. Müxtəlif elmlərlə tanış olmuş, ərəb və fars dillərini mükəmməl öyrənmişdir. Mütaliyyəyə olan həvəsi Xurşudbanını ədəbiyyata bağlamış, özü də şeir yazmağa başlamışdır. Xurşudbanı eyni zamanda cəsarətli addımları ilə Azərbaycan tarixinə öz adını yazdırmışdır. Banu bəyim hələ gənc yaşlarında olarkən atasından qalan mülkləri geri qaytarmağı canişindən tələb etmişdi. Bu məqsədlə Tiflisə gedən Banu bəyim burada canişinin köməkçisi Xasay bəy ilə tanış olur və onlar ailə qururlar. Xurşudbanı bir müddət Tiflisdə yaşamalı olmuşdur. Şəhərin səfalı yerləri, təbii mənzərələri ona xoş gəlsə də, burada yaşamağa məcbur olduğu üçün sıxılmış, qəriblik çəkmişdir. Natəvan Tiflisə yaşayarkən kübarlara məxsus davranışı və üç dildə sərbəst danışması ilə ətrafda maraq oyatmışdır. Bir sıra şəhərlərə səyahətə çıxması Xurşudbanının dünya görüşünün artmasına təkan vermişdir. Xurşudbanı Azərbaycan tarixində təkcə yazdığı şeirlərlə deyil, xeyrxahlığı ilə də ad çıxarmışdı. Natəvan həmişə kasıbların, kimsəsizlərin yanında olmuş, çətin günlərdə onlara əl tutmuşdu. Şuşaya su çəkdirmiş, içməli susardan əziyyət çəkən camaata kömək etmişdi. Onun çəkdirdiyi bulaq, xan qızı bulağı adlanırdı. Xurşudbanı Natəvan nə vaxt və harada anadan olmuşdu? 6 avqust 1832-ci ildə Şuşada anadan olmuşdur. Natəvanı xalq arasında necə çağırırdılar? Deməli, onu xalq arasında xan qızı deyə çağırırdılar. Nə üçün Banu bəyin bir müddət Tiflisdə yaşamışdır? Deməli, o, Knyaz Xasay ilə evləndiyinə görə bir müddət Tiflisdə yaşamalı olmuşdur. Knyaz Xasay isə canişinin köməkçisi idi. Natəvan hansı əməllərinə görə Azərbaycan tarixinə öz adını yazdırmışdı? O, öz xeyrxahlığı ilə, kasıb insanlara əl tutması ilə adını tarixə yazdırmışdı. Ən əsası isə su, içməli su cəhətdən əziyyət çəkən camata kömək etmişdir, bulaq çəkdirmişdir. Məlumat vərəqini oxuyun. Xurşudbanı Natəvan haqqında hansı faktlar xan qızı mətnində öz əksini tapıb? Doğum yeri Şuşa, atası Mehdiqulu xan Cavanşir, fəaliyyəti şair, rəssam, xeyriyyəçi. Bildiyi dillər Azərbaycan, Ərəb, Fars. Əsas xidmətləri Şuşaya su kəməri çəkdirmişdir. Yazdığı şeirlərlə Azərbaycan ədəbiyyatının inkişafında böyük rol oynamışdır. Deməli, onun Şuşada doğulmağı, Qarabağ xanı Mehdiqulu xan Cavanşirin qızı olmağı, Ərəb və Fars dillərini bilməyi, şairə kimi fəaliyyət göstərməsi və xeyriyyə işləri ilə məşğul olması su kəməri çəkdirməsi xan qızı mətnində öz əksini tapmışdı. Yəni, dinlədiyiniz xan qızı mətnində öz əksini bu məlumatlar tapmışdı. Xan qızı mətninə, məlumat vərəqinə və Qarabağ xanlığı haqqında bildiklərinizə əsasən aşağıdakı sxemi şərh edin.
Qohumluq əlaqələrini izah edin. İstifadə üçün sözlər. Qarabağ xanlığının sonuncu varisi. Qarabağ xanlığının sonuncu xanı. Qarabağ xanlığının banisi. Uşaqlar, əvvəlcə gəlin sizə bir sual verim. Soy, sülalə nə deməkdir? Yəni, bir nəsil deməkdir. Bir insanların bir kökü deməkdir, nəsli deməkdir. Məsələn, əgər sizin soyadınız nədirsə, atanızın soyadı məsələn nədirsə, deməli, atanızın nəsli həmin soyadla davam edir. Və atanızdan əvvəl də həmin soyadı, atanızın atası, babası, ulu babası bu soyadla davam edir nəsli. Burada haqqında danışdığımız nəsli isə, deməli, Cavanşirlər nəslidir. Cavanşirlər nəslinin nümayəndələri Pənahəli xan, yəni bizə məlum olan Pənahəli xan, İbrahim Xəlil xan, Mehdi Qulu xan, Xurşudbanu Natəvan. Uşaqlar, deməli, Qarabağ xanlığını Cavanşirlər sülaləsinə mənsib olan Pənahəli xan qurub yaradıb Qarabağ xanlığını. Pənahəli xandan sonra, yəni bu xanlığın banisi Pənahəli xan olub, yəni qurucusu, yaradıcısı. Pənahəli xandan sonra hakimiyyətə onun oğlu gəlib, İbrahim Xəlil xan. İbrahim Xəlil xanın iki qızı var idi, Gövhər ağa, Ağabəyim ağa. Biz Ağabəyim ağa haqqında artıq məlumatlıyıq. O, Fətəli şahla evlənib, deməli, İrana köçmüşdü. Və Mehdi Qul xan isə İbrahim Xəlil xanın oğlu idi. Deməli, Gövhər ağa, Ağabəyim ağa və Mehdi Qulu xan İbrahim Xəlil xanın övladları idi və Pənahəli xanın da nəvələri idi. Və Mehdi Qulu xan Xurşudbanu Natəvanın atası idi. Xurşudbanu Natəvan eyni zamanda Qarabağ xanlığının deməli, sonuncu varisi idi. Burada xanın altına xət çəkdim. Deməli, sonuncu varisi, Qarabağ xanlığının sonuncu varisi Xurşudbanu Natəvan idi. Xanlığın sonuncu xanı Mehdi Qulu idi. Deməli, Qarabağ xanlığının banisi Pənahəli xan, sonuncu xanı Mehdi Qulu xan və Qarabağ xanlığının sonuncu varisi isə Xurşudbanu Natəvan idi. Və deyə bilərik ki, Gövhər ağa və Ağabəyim ağa Xurşudbanu Natəvanın necə qohumu idi? Atasının bacıları olduğu üçün Gövhər ağa və Ağabəyim ağa Natəvan, Xurşudbanu Natəvanın bibiləri idi. Uşaqlar, gəlin biz bu mətni indi rabitəli şəkildə danışaq. Cavanşirlər Azərbaycanın qədim soylarından biridir. Bu nəslin nümayəndələri əsasən Qarabağda yaşamışlar. Cavanşirlər nəslinə mənsub olan Pənahəli xan Qarabağ xanlığının qurucusu olub. O, 1747-ci ildə Nadir Şahın ölümündən sonra Qarabağ xanlığını yaradıb. Pənahəli xan hakimiyyətə gələn kimi indiki Şuşa şəhərini saldırıb. Şəhər əvvəllər xanın şərəfinə Pənahabad adlandırılıb. Cavanşirlər sülaləsinin daha bir nümayəndəsi İbrahim Xəlil xan Cavanşir idi. Onun hakimiyyət dövründə Şuşada elm, mədəniyyət və incəsənət inkişaf etmiş, Şuşa abadlaşdırılmış, xan sarayları, yaşayış evləri, qala divarları tikilmiş, yeni-yeni məktəblər açılmışdı. Mehdi Qulu xan Cavanşir, İbrahim Xəlil xan Cavanşirin və Qarabağ xanlığının, deməli, Mehdi Qulu xan Cavanşir, İbrahim Xəlil xan Cavanşirin oğlu Qarabağ xanlığının sonuncu xanı olub. Ağabəyim ağa və Gövhər ağa Mehdi Qulu xanın bacılarıdır. Xurşudbanu Natəvan Mehdi Qulu xanın yeganə övladı və Qarabağ xanlığının sonuncu varisi idi. Haqqında eşitdiyiniz tarixi şəxsiyyətlər barədə araşdırma aparın. Uşaqlar, düşünürəm ki, siz internetdə araşdırma aparsanız ki, Pənahəli xan kimdir və ya da İbrahim Xəlil xan, Xurşudbanu Natəvan bu haqda yetəri qədər məlumat əldə edəcəksiniz. Və hansı tarixi şəxsiyyəti istəyirsinizsə, birini seçin, onun haqqında təqdimat hazırlayın. Düşünürəm ki, müəlliminizə
bu tipli tapşırıq verəcək sizə. Mətni oxuyun, yol verilmiş səhvləri müəyyənləşdirin. Öyrəndiyiniz qaydalara istinad edərək fikrinizi əsaslandırın. Burada biz birinci cümlədə Gövhər ağanın sözündə Gövhər ağa olmalıdır. Gövhər ağa 19-cu əsrdə. Biz bilirik ki, Roma rəqəmlərindən sonra heç bir şəkilçi əlavə edilmir. Əsrdə sözündə isə i yoxdur. Əsrdə olmalıdır. Şuşada məscid tikdirir. Gövhər ağa 19-cu əsrdə Şuşada məscid tikdirir. Hal-hazırda bu məscid Aşağı Gövhər Ağa Məscidi adlanır. Biz belə bir qayda keçmişdik ki, Qoşa Samitlə bitən tək hecalı sözlər yazılışından fərqli tələffüz olunur. Yəni, əslində burada bizim sözümüz əsr sözüdür. Yəni, əsr sözü deyil. 1884-1885-ci illərdə isə O, Şuşada vaxtı ilə ata-babasının tikdirdiyi məscidi təmir etdirir. Uşaqlar, biz bilirik ki, sayları yazarkən 1884-1885-ci yox, C formasında olmalı idi. 1884-85-ci. Sadəcə olaraq biz C şəkilçisini yazmalıydıq. İllərdə isə o, Şuşada vaxtı ilə ata-anasının tikdirdiyi məscidi təmir etdirir. Həmin məscid hal-hazırda yuxarı Gövhər Ağa məscidi adlanır. Yazı işinin yoxlanması. Yazı işini yoxlayan zaman aşağıdakilər nəzərə alınmalıdır. Sözlərin orfoqrafik normalara uyğun yazılması. Orfoqrafik norm o deməkdir ki, yəni sözlərin düzgün yazılışına diqqət edilməlidir. Durğu işarələrindən düzgün istifadə edilməsi. Sözlərdən yerli yerində istifadə edilməsi. Cümlələrdə səhvləri müəyyənləşdirin. Öyrəndiyiniz qaydalardan çıxış etməklə səhvləri izah edin. İbrahim 3-cü sinifdə oxuyur. Burada əslinə qalsa uşaqlar nə olmalıydı? Burada daha doğrusu nə olmamalıydı? Burada bir cür şəkilçisini yazmamalıydı. Çünki Roma rəqəmlərindən sonra şəkilçi yazılmır. Maşınlar sıra ilə düzülmüşdü. Əlbəttə ki, uşaqlar, biz maşınlar yox, maşınlar yazmalıyıq. Maşınlar tələffüz edirik, deyirik, amma yazanda maşınlar yazırıq. Qulağıma nənəmin səsi toxundu. Nənəmin səsi toxundu, əlbəttə ki, olmaz. Burada toxundu sözü cümləmizə uyğun gəlmir, cümləmizin məzmununa uyğun gəlmir. Məsələn, biz burada yaza bilərik ki, qulağıma nənəmin səsi gəldi, nənəmin səsi dəydi, qulağıma... Nənəmin səsi toxundu, yanlışdır. Burada gəlin elə yazaq. Dəydi. Dəydi. Həsən bəy Zərdabi demişdir. Yaxşı kitab çox qiymətli bir xəzinədir. Deməli, yaxşı kitab çox qiymətli bir xəzinədir. Uşaqlar, biz burada nə gördük? Bir sitat gördük. Və bu sitat necə yazılmalıdır? Dırnaq içində yazılmalıdır. Səhv ya uşaqlar, mən necə düzəltdim? Siz də həmin səhvləri düzəldərək yazırsınız. Səhv yazılmış sözləri düzəldərək cümlələri köçürün. Bugün bütün ailə üzvləri süfrə ətrafına toplaşmışdılar. Əlbəttə ki, uşaqlar, siz ailə yox. Yazacaqsınız. Ailə. Mən düzgün formaları kənarda yazıram. Siz də köçərsiniz. Ailə yazmalıydınız. Senari müəllifi dostum Bəşir idi. Əlbəttə ki, burada müəllifi yox. Müəllifi. Dostum yox. Dostum olmalı idi. Onun köynəyi tərtəmiz idi. Burada tərtəmiz sözü. Bitişik yazır. Çoxaltma dərəcəsində olan sifətdir və bu formada yazılan sifətlər bitişik yazılır. Qıpqırmızı, sapsarı bu tipli çoxaltma dərəcəsində olan sifətlər deməli bitişik yazılır. Qızlar çəmənlikdən çay toplayırdılar. Burada qızlar yox,
qızlar olmalıdır və böyük hərfi yazacağıq. Çünki cümlənin əvvəlindədir. Çəmənlikdən yox, çəmənlikdən. Yəni uşaqlar cümlələri köçürəcəksiniz və səhv yazılan sözlərin yerinə də düzgün formaları köçürəcəksiniz. Buraxılmış durğu işarələrini əlavə edərək cümlələri köçürün. O əskərə məktub yazdı. Burada odan sonra virgül qoyulur, çünki mübtəda vəzifəsinə çıxış edir burada. Urra! Ordumuz zəfər çaldı. Nidadan sonra virgül qoyacağıq. Yaz gəlmişdi. Ağaclar çək açmışdı. Virgül qoyuruq. Heydər Əliyev demişdir. Deməli, Heydər Əliyevdən bir stat deyəcəyik. Və uşaqlar, burada iki nöqtə qoydum. Bir dəqiqə ekranı böyüdüm. Daha rahat görəsiniz. Baxın, burada iki nöqtə qoyurum. Düz nöqtələrin biraz səlgəsi oldu mənim. İki nöqtə qoydum və indi stat gəldiyi üçün azadlıq hər bir xalqın milli sərvətidir dediyimiz zaman dırnaq işarəsi içərisində yazırıq və dırnaqdan sonra da nöqtə qoyuruq. Fərqləndirilmiş sözləri uyğun sözlərlə əvəz edib cümlələri köçürün. Bu xəbərdən sonra babamın könlü ağrıdı. Könlü yox, uşaqlar. Ürəyi ağrıdı deyə bilərik. Uşaqlar, mən artıq yazdım. Bu xəbərdən sonra babamın ürəyi ağrıdı. Səhər açılar açılmaz. Til xoruz qışqırırdı. Qışqırırdı, əlbəttə ki, uyğun deyil. Banlayırdı. Makedoniyalı İskəndər xəstəlikdən həlak olmuşdu. Yox, vəfat etmişdi. Cəmilənin güclü yaddaşı var. Cəmilənin maraqlı yaddaşı var. Yerinə biz güclü yaddaşı var desək daha doğru olar. Apardığınız araşdırmalara istinad edərək ən bəyəndiyiniz tarixi şəxsiyyət haqqında tarixi informativ mətin yazın. Bir-birinizin yazısını yoxlayın. Uşaqlar, biz keçən mövzuda, yəni əvvəlki mövzuda Cavanşirlər nəslinin nümayəndələri haqqında araşdırma aparmışdıq. Yəni, siz özünüz aparmışdınız. Deməli, uşaqlar, düşünürəm ki, siz Pənahəli xan haqqında məlumat toplasanız, məsələn, onun harada anadan olması, hakimiyyət illəri haqqında, ölüm tarixi haqqında, Şuşa şəhərinin saldırması haqqında dəqiq məlumatlar əldə edəcəksiniz və həmin məlumatları vərəqə köçürəcəksiniz. Köçürdünüz. Deməli, mən burada Xan qız Natəvan haqqında qısa bir informativ mətn yazmağa çalışdım. Azərbaycanın görkəmli şairi Xurşudvan Natəvan 15 avqust 1832-ci ildə Azərbaycanın qədim mədəniyyət mərkəzi olan Şuşada anadan olmuşdu. Natəvan dünyaya gələndə Mehdiqulu xan 60 yaşında idi. Natəvan onun illərlə gözlədiyi övladı idi. Mehdiqulu xan qızına öz anasının adını verir. Xurşudvanı ailənin yeganə övladı, Qarabağ xanlığının sonuncu varisi idi. Sarayda ona Dürrü Yekta, yəni tək inci, el arasında isə xan qızı çağırmışlar. Natəvan böyük bir nəslin, Cavanşirlərin davamçısı idi. Xurşudbanının fitri istedadının üzə çıxmasında Şuşa ədəbi mühiti böyük rol oynamışdı. Natəvan şairliklə yanaşı istedadlı rəssam da olmuşdu. Natəvan öz xeyriyyətçiliyi və xeyrxahlığı ilə Şuşa əhalisinin qəlbinə yol tapmışdı. 1973-cü ildə Şuşaya su kəməri çəkdirmiş, bu kəmər Xan qızı bulağı adı ilə məşhur olmuşdu. O, hətta Araz çayından mil düzünə su çəkmək təşəbbüsünü irəli sürmüşdü. Deyilənə görə Natəvandan kömək istəyən heç bir insanın əlini boş qaytarmamışdır. Köməkçilərin həmişə kömək olmuşdur. Ona görə Şuşa əhli onu ürəkdən sevmiş və dərin hörmət bəsləmişdi. Natəvan 1897-ci il oktyabrın 1-də Şuşada vəfat etmişdi. Şuşa cəmaatı hörmət əlaməti olaraq şairənin cənazəsini Şuşadan Ağdama qədər çiyinlərində aparmış, Ağdamda imarət deyilən ailə qəbirsanlığında dəfn olunmuşdu. Deməli, bu olur Natəvan haqqında informativ mətin. Siz də digər şəxsiyyətlər haqqında belə informativ mətin, ola bilər ki, daha da maraqlı informativ mətin hazırlaya bilərsiniz. Fərqləndirilmiş sözlərin şəxs yoxsa işarə əvəzliyi kimi işləndiyini müəyyən edin. O, qoçaq oğlandır. Kim? O. Burada şəxs əvəzliyi kimi işlənib, çünki mübtədə rolunda çıxış edir. O günləri çox xatırlayıram. Hansı günləri? O günləri. Burada isə işarə əvəzliyi kimi çıxış edir. O, dostumla bir məktəbdə oxuyub. Kim? O.
Burada şəxs əvəzliyidir və müstəvə əsasında çıxış edib. O qız mənim sinif yoldaşımdır. Hansı qız? O qız. Yəni mənim sinif yoldaşımdır kim? Qız. Hansı qız? O qız. Burada isə işarə əvəzliyi kimi çıxış edib. Cümlələri oxuyun. İkinci cümlədəki necə sözü hansı sözün yerinə işlənib? Nənəm dadlı qoğal bişirdi. Nənəm necə qoğal bişirdi? Burada uşaqlar, dadlı sözünün yerinə necə sözü işlənib? Necə sual bildirən sözdür. Bu sual bildirən sözün cavabı dadlıdır. Dadlı sözdür. Necə dadlı? Və biz bu sual bildirən sözə sual əvəzliyi deyəcəyik. Uşaqlar, dil qüssələrini əvəz edən sual əvəzlikləri var. Yəni, biz bugün əvəzliyin növlərindən biri olan sual əvəzliklərini keçirik. Əvəzliyin növlərindən olan sual əvəzliyi müxtəlif nitq hissələrini əvəz edə bilir. Məsələn, Ramin qapını ehtiyatla açdı. Deyirik ki, kim qapını ehtiyatla açdı? Burada kim ismi əvəz edib? Ramin kimdir də uşaqlar? Kim açdı Ramin? Ramin nəyi ehtiyatla açdı? Nəyi sual əvəzliyidir və ismi əvəz edib? Nəyi? Qapını. Qapı nə? Qapı. Ehtiyatla açdı. Deyir, Ramin qapını necə açdı? Ehtiyatla. Deməli, burada necə zərfi əvəz edir. Çünki burada ehtiyatla sözü feilin yanında gəlir. Ona görə də zərf sayılır. Ehtiyatla. Həm də burada tərz bildirir. Necə nə tərzdə? Nə etdi? Ramin nə etdi? Açdı. Nə etdi? Burada feili əvəz edib. Fərqləndirilmiş sözləri uyğun sual əvəzlikləri ilə əvəz edib cümlələri köçürün. İri qazanları ocağın üstünə düzmüşdülər. Düzmüşdülər. Hara düzmüşdülər? Ocağın üstünə. Nəyi qazanları? Hansı qazanları? Hansı qazanları, hansı iri? Görsün, burada iri sifətini hansı sual əvəzi ilə əvəz etmişəm. Yarışda qalib gələnlər sevinirdilər. Nə edirdilər? Sevinirdilər. Mən sual verim. Yarışda qalib gələnlər nə edirdilər? Deməli, burada mən feili əvəz etmişəm. Uşaqlar babalarını maraqla dinləyirdilər. Necə dinləyirdilər? Maraqla. Deməli, uşaqlar babalarını necə dinləyirdilər? Burada necə sual əvəzliyi zərfi əvəz edib? Komandir əməliyyatla bağlı dərhal göstəriş verdi. Göstəriş verdi. Kim komandir? Kim əməliyyatla bağlı dərhal göstəriş verdi? Deməli, burada kim sualının cavabı komandir sözü. Deməli, komandir sözü kim sual əvəzliyi ilə əvəz oldu. Dördüncü sinivlər olimpiyadada iştirak edəcəklər. Hansı siniflər? Dördüncü. Deməli, burada dördüncü sözünü hansı sual əvəzliyi əvəz edib? Sual əvəzliklərini sual əvəzliklərini cədvəl üzrə qruplaşdırın. İsmi əvəz edir, sifəti əvəz edir, sayı, feili və zərfi. Uşaqlar, biz bunu necə ayırt edə bilərik? Əlbəttə ki, biz həmin nitq hissələrinin suallarını biliriksə, bu zaman asanlıqla sual əvəzliklərinin hansı nitq hissəsini əvəz etdiyini tapa biləcəyik. Yazamama səs saxla. Deməli, kim, nə, hara? İsmin suallardır və bunlar sual əvəzliyidir. İsmi əvəz edir. Necə, nə cür, hansı sual əvəzliyi sifəti əvəz edir? Digər suallarda oxuyanda görəcəksiniz ki, həmin sual əvəzlikləri verilən nitq hissələrinin suallarıdır. Sual əvəzliklərinin ardıcıllığına uyğun cümlə modellərini müəyyən edin. Uşaqlar, siz gördünüz ki, tapşırıq şeydə eyni sual əvəzliyi iki nitq hissəsində var. Məsəl üçün, necə sual əvəzliyi həm sifəti əvəz edir, həm də zərfi əvəz edir. Nə qədər həm sayı əvəz edir, həm də zərfi əvəz edir. Deyə baxaq, nə vaxt, nəyi, nə etdik? Meydana xeyli adam toplaşmışdı. Deməli, biz birinci nə vaxt sualına cavab verən söz görsək, biləcək ki,
Təxminən hansı cümlələrə baxmaq lazımdır? Səkinə Türkiyəyə yola düşəcək. Dərsin sonunda ev tapşırığını qeyd etdik. Gəlin baxa. Qeyd etdik. Nə etdik? Qeyd etdik. Nəyi? Ev tapşırığını. Nə vaxt? Dərsin sonunda. Deməli, uşaqlar, A üçüncü cümləyə uyğundur. Yəni, A variantında verilən sual əvəzlikləri üçüncü cümləyə aiddir. Bunu necə yazacaq? Baxın, əvvəl cümləni yazırsınız, altında isə uyğun sual sxemini yerləşdirirsiniz. Kim necə nə etdi? Ləman gülərək cavab verdi. Nə etdi? Cavab verdi. Kim? Ləman. Necə? Necə cavab verdi? Gülərək. Deməli, yazırsınız dördüncü cümləni, altından da köçürsünüz B-dəki sualları. Kim haraya nə edəcək? Səkinə Türkiyəyə yola düşəcək. Nə edəcək? Yola düşəcək. Kim? Səkinə. Haraya yola düşəcək? Türkiyəyə. Deməli, ikinci cümləni köçürürsünüz və altından C-dəki sual əvəzliklərini qeyd edirsiniz. Haraya nə qədər, kim, nə etmişdi? Meydana xeyli adam toplaşmışdı. Toplaşmışdı. Nə etmiş? Toplaşmışdı. Kim? Adam. Nə qədər adam? Xeyli adam. Haraya toplaşmışdı? Meydana toplaşmışdı. Əsasən belə deyə bilərik. Toplaşmışdı. Nə etmişdi? Haraya? Meydana? Kim? Adam? Nə qədər? Xeyli. Deməli, birinci cümləni yazırsınız. Altında isə Ç-də verilən sual əvəzliklərini qeyd edirsiniz.